Bakü'da Grand Prix üzere dünya çempiyonatı geçirilip 18-21 Oktyabr tarihlerinde geçirilen yarışta 34 ülkenin idmançı ve məşqçiləri iştirak edib. Dünya çempiyonatında Azərbaycan yığma komandasının tərkibində şəkilini 16-17 yaş qrupunda 2 idmançı ve 2 məşqçi təmsil edib. Ragif İsmailov 85 kilogram ve daha ağır çəki dərəcəsində, Nəriman İbrahimov 50 kilogram çəki dərəcəsində yarışa qatılıb. Şəki idmançıları yığma komandamıza bir bürünç medal qazandırıb. Dünya çempionatında 50 kilogramda iştirak etdim. 8 rəqibim var idi. 2 döyüş keçirdim. Birinci rəqibim Qazaxıstanlı idi. Onu məğlub edərək yarım final vəsiqə qazandım. Yarım finalda Rus idmançısı ilə qarşılaşdım. 5-4 hesabı ilə məğlub olub 3-cü yerə layiq görüldüm.